Bəzi sosial şəbəkə səhifələrində faktiki Bakıda yaşayıb rayon qeydiyyatında olanların əksəriyyətinə 190 manat verilmədiyi barədə qeyd edilənlər əsassızdır. Ölkə TV-nin məlumatına görə, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov deyib. Nazirlik rəsmisi qeyd edib ki, aprel-may ayları üzrə ödəməni almaq üçün onlayn müraciət edərkən, qeyd etdiyi faktiki yaşayış ünvanı hazırda xüsusi karantin rejiminin mövcud olduğu 16 şəhər və rayona aid olduğu bütün şəxslər növbəti dəfə bir dəfəlik ödəmə ilə təmin olunublar. Yəni, hansısa şəxs qeydiyyatda olduğu rayondan asılı olmayaraq, faktiki yaşayış yeri kimi həmin 16 şəhər və rayondan birini qeyd edibsə, ona bu ödəmə verilib. Onu da qeyd edim ki, bir dəfəlik ödəmə Nazirlər Kabinetinin müvafiq qərarına əsasən, vətəndaşlara dair məlumatların adiyyatı informasiya sistemləri üzərindən qərarla təsdiq edilmiş meyyarlara uyğunluğunun təkrar yoxlanılması əsasında verilib. Aprel-may aylarında ödəmə ilə təmin olunmuş şəxslərdən hansılar ki, adlarında əmək müqabiləsi, vöyn, torpaq payı və s. aşkar edilib, onlar növbəti dəfə bu ödəməni almayıblar.